Bu gün səhər saatlarında Bakı-Gəncə qatarı ilk dəfə olaraq Gəncəyə yola düşüb. Bu sabah Kom xəbər verir ki, qatarla ilk səfəri Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov, deputatlar və jurnalistlər edirlər. Stadler şirkətinin istehsalı olan qatar saatda 140 km sürətlə hərəkət edəcək. Sərnişinlər VIP və biznes sinif otaqlarından istifadə edə biləcək. Hər bir vaqon kiçik mətbəx, soyuducu və simsiz internetlə təchiz olunub. Onu da qeyd edək ki, Bakı, Gəncə, Bakı sürət qatarı hər ayın cüt tarixlərində, Bakıdan tək tarixlərində isə Gəncə şəhərindən saat 9-da yola düşəcək. Qatarın yolda olma müddəti 4 saat 28 dəqiqə təşkil edir. Düymə toxunmuşdur.